Yanvarın 22-sində Binəqədi rayonunda yerləşən uşaq bağçalarından birindən oğurluq edilib. Naməlum şəxslər bağçaya ümumilikdə 5000 manata yaxın maddi ziyan vurublar. Bağçanın müdiriyyəti tərəfindən ərazi üzrə Binəqədi rayon polis dairəsinin 5-ci polis bölməsinə ərizə ilə müraciət ediləndən sonra hadisəni törədən şəxslərin axtarışlarına başlanılıb. Bölmə əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində oğurluq etməkdə şübhəli bilinən əvvəllər dəfələrlə məhkum olunmuş şəxslər Xaçmaz rayon sakini Elturan Vəlibəyev və Sumqayıt şəhər sakini Vagif Səfərov saxlanılıblar. Araşdırma zamanı müəyyən edilib ki, Elturan Vəlibəyev və Vagif Səfərov cəza çəkmə müəssisəsində tanış olublar. Onlar hadisə günü qeyd edilən bağçaya daxil olaraq otaqlardan birində olan seyfi sındıraraq, oradan 1000 manat nağd pul, bir ədəd televizor, uşaq bağçası üçün nəzərdə tutulan müxtəlif növ məişət avadanlıqlarını və yeyinti məhsullarını uğurlayıblar. Daha sonra həmin şəxslər uğurladıqları əşyaları Vagif Səfərovun Sumqayıt şəhərində yerləşən mənzilinə aparıblar. Uğurlanan əşyaların bir qismi həmin mənzildən aşkar olunaraq maddi sübut kimi götürülüb. Qeyd edək ki, Turan Vəlibəyev və Vagif Səfərovun bağçadan oğurluq etməsi təhlükəsizlik kameraları vasitəsilə də lentə alınıb. Saxlanılan şəxslər ifadələrində paytaxtın Xətai və Nəsimi rayonlarında da uşaq bağçalarından oğurluq etdiklərini etiraf ediblər. Görmüşəm bağça var orada, girmişəm oğurluğa. Seyf vardı, seyf vurmuşam. Sonra ki, aynonları da götürmüşəm. Çəpərdən tullanmışam, yığmışam podyezin qabağına, taksi çağırmışam. Taksinə gəlmişəm Sumqayıta. Bundan əlavə də Xətai rayonundan da bağçaya girmişəm. Bir də ki, Əcəmi metrosu yanında bağçaya girmişəm. Oradan da bağçaya girmişəm, oğurluq eləmişəm. Dostum Elturanla gedib 7-dim kurel ərazisində uşaq evində mən çölde gözləmişəm, o girib daxil olub ora, evin zizləmisinə gətirdiyi əşyaları yığdı. Elturan Vəlibəyev və Vagif Səfərov barəsində 5-ci polis bölməsində toplanan materiallar, araşdırmaların davam etdirilməsi üçün Binəqədi rayon polis dairəsinin istintaq şöbəsinə göndərilib. Onların digər cinayət əlaqələrinin müəyyən edilməsi istiqamətində əməliyyat istintaq tədbirləri davam etdirilir.